Ermənistanda müddətdən həqiqi hərbi xidmət qulluqçularına məxsus səlibçilər dəstəsinin könüllüləri hazırda İrəvandakı hökumət binasının qarşısında etiraz aksiyası keçirir. Yeni Sabah Sputnik Armeniya istinadla xəbər verir ki, hərbiçilər hakimiyyət tərəfindən maaşlarının aşağı salındığını və pullarının verilmədiklərini bildirirlər. Erməni nəşri yazır ki, onlar 44 günlük müharibədə iştirak etdiklərini qeyd edirlər. Lakin bu barədə sənəd təqdim etmirlər. Onlar bizim qonşulara psixoloji təzyiq göstərirlər. Könüllülərin demək olar ki, 80%-in evi yoxdur. Hətta indi də kiraya haqqını ödəmək üçün belə maaş almırlar. Yəni adam ayaq üstə dayanıb eşdir ki, arvad uşağını evdən çıxarıblar. Biz Müdafiə Nazirliyində olmuşuq və bizə dedilər ki, hər şey hökumətin qərarı ilə müəyyən edilib deyə dəstənin komandiri Sargis Pogosyan bildirib. Onun sözlərinə görə keçən il maaşları kəsilib və nazirlikdən hərbiçilərə söz verilib ki, artım mütləq olacaq. Müdafiə Nazirliyində aparılan islahatlara və sertifikatlaşdırma yolu ilə maaşların necə artırılmasına toxunan Pogosyan qeyd edib ki, könüllülər arasında çoxlu yaxşılı insanlar var ki, onların da səhhətində problemlər mövcuddur. Bununla belə hərbiçilər vurğulayıblar ki, onlar vətənə xidmətə davam etməyə yenə də hazırdırlar. Könüllülər onu da qeyd ediblər ki, bəzən onlara öz mövqelərinə qalxmağa icazə verilmir. Heyət üzvlərindən biri ordunun attestasiya yolu ilə buraxılacağını bildirib. Könüllü gündə 8500 dram, yəni 22 dollar alır və məndə mühafizəçilərin pullarını almadıqları siyahları var. Könüllülərin sosial problemlərini kim həll edəcək, müalicə məqsədlərini təmin edəcək bilmirik. Çünki dövlətin könüllülərə münasibəti bir mənalıdır. Hazırda ölkəmizdə ordunun darmadağın edilməsi prosesi peşəkar şəkildə gedir. O əlavə edib ki, 44 günlük müharibədən sonra özü də daxil olmaqla 303 əsgər Interpol xətti ilə axtarışdadır. Könüllünün sözlərinə görə onlar sağlamlıq problemlərini həll etmək üçün ölkəni tərk etməyə cəhd ediblər. Lakin səfirlikdən onlara beynəlxalq axtarışda olduqları barədə məlumat verilib. Könüllülər hökumətin onları qəbul edəcəyini və problemlərini dinləyəcəyini gözləyirlər.